Vaxtınız xeyir, ölkəmizdə və dünyada baş verən mühüm xəbərlərlə qarşınızdayıq. Hələlik isə xəbərlərin qısa başlıqlarına nəzər salaq. Bakıda Formula 1 ilə əlaqədar 2 xəstəxana ayrılıb. Bakıda toz dumanın miqdarı sanitar norma daxilindədir. Bakı metropoliteynində siqaret çəkilməsinə dair qadağanın əhatə dairəsi genişləndirilib. Bakıda Formula 1 ilə əlaqədar 2 xəstəxana ayrılıb. Səhiyyə naziri Oqtay Şirəliyev 27-29 apreldə Formula 1 Azərbaycan Qran Prisində tədbirin iştirakçılarına və qonaqlara tibbi yardımı təmin etmək məqsədi ilə əmr imzalayıb. Əmrə əsasən ehtiyac olduğu halda idmançıların və qonaqların hospitalizasiyası mərkəzi Neftçilər xəstəxanasında və Bakı şəhər klinika tibbi mərkəzdə təşkil ediləcək. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin nümayəndə heyətləri üçün ayrılmış mehmanxanalarda və İAŞ müəssisələrində sanitariya gigiyena qaydalarına əməl olunması ciddi nəzarət etmək tapşırılıb. Bakıda toz dumanın miqdarı sanitar norma daxilindədir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamentinin havanın keyfiyyətini ölçən avtomatik və stasionar monitoring stansiyalarından alınan məlumata görə, aprelin 20-sində səhər saatlarında Bakıda və Abşeron yarımadasında toz dumanın miqdarının sanitar normaya uyğun olduğu müəyyən edilib. Mətbuat xidmətindən bildirilib ki, məlumata əsasən buna səbəb ölkə ərazisinə daxil olan şimal-qərb küləyidir. Bakı metropoliteynində siqaret çəkilməsinə dair qadağanın əhatə dairəsi genişləndirilib. Nazirlər Kabineti bununla bağlı Bakı metropolitenindən istifadə qaydalarında dəyişiklik edib. Qaydaya əsasən indiyə qədər Bakı metropoliteni stansiyalarında, keçidlərində və vaqonlarda siqaret çəkməyə qadağan edilib. Dəyişikliyə əsasən artıq stansiyaların vestibüllərində, keçidlərində, platformalarında və vaqonlarında tütün çəkmək qadağandır. Bakıda yataqxana yanıb. Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verilən məlumata görə, Bakı şəhərinin Səbail rayonunda 5 mərtəbəli yataqxana binasının 2-ci mərtəbəsinin dəhlizində 10 metr kvadrat sahədə əşyalar, elektrik kabilləri və 1 ədəd su sayğacı yanıb. Yanğın zamanı 10 nəfər bina sakini yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə edilib. Binanın qalan hissəsi yanğından mühafizə olunub və yanğın bölmələri tərəfindən söndürülüb. Bu il qanunsuz OV-dən 240 nəfər cərmələnib. Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsi və Şəhər Rayon Polis Orqanları tərəfindən qanunsuz OV-un mülki silahın daşınması qaydalarının pozulması hallarının qarşısının alınması məqsədilə Respublikanın şəhər və rayonlarında mütəmadi tədbirlər həyata keçirilir. Məlumata görə, cari ilin ötən 3 ayında keçirilmiş belə tədbirlər zamanı İnzibati Xətalar Məcəlləsinin 272.3-cü və 590-cı maddələrinin tələblərini pozmuş 240 nəfər barəsində inzibati protokol tərtib olunub. Həmin şəxslərə 26 min manata yaxın cərimə tətbiq edilib. İranda baş örtüsü qalmaqalı. İranda qadının İslam qaydalarına uyğun geyimdə olmaması əlaqədar polis tərəfindən zorakılığa məruz qalması rəsmilər tərəfindən sərt tənqid olunub. Məsələ gündəmə sosial şəbəkələrdə yayılan videodan sonra gəlib. Belə ki, qadın polislərin digər qadına qarşı baş örtüsünün düzgün taxılmamasına görə güc tətbiq etməsini əks etdirən video görüntülər yayılıb. Bu adım sosial şəbəkələrdə qəzəblə qarşılanıb. İran parlamentinin deputatları, eləcə də hökumət rəsmiləri İran polisini vətəndaşlara qarşı zorakılıq tətbiq etməməyə çağırıb. Polis rəsmiləri hadisənin araşdırılacağını bildirib. Azərbaycanda İslam turizminin ən populyar istiqamətlərinin reytingdə
ilk onluğa daxil olub. Azərbaycan İslam turizminin populyar istiqamətlərinin 2018-ci ilin Global Muslim Travel Index reytingində 130 ölkə arasında 10-cu yeri tutub. 2018-ci ildə müsəlman turistlər üçün ən populyar istiqamətlər Malayziya və Singapur olub. Türkiyə 4-cü olub, 5-ci yerdə Qazaxıstan qərarlaşıb. Qonşu ölkə Gürcüstan isə 61-ci yerdədir. Global Muslim Travel Index-i hər il Singapurlu Prescient Writing Rating Agentliyi tərtib edir. Rating tərtib olunarkən müsəlmanların istirahəti üçün müxtəlif şəraitlər qiymətləndirilir. Vizanın alınması, ibadət etmək üçün şərait, təhlükəsiz səyahət imkanı, halal məhsulların olması və keyfiyyəti, otellərdə yaşayış şəraiti. Beynəlxalq Muğam Mərkəzində möhtəşəm layihənin ilk konserti tamaşaçılara təqdim olunub. Beynəlxalq Muğam Mərkəzində Dastan Gecələri adlı möhtəşəm layihənin ilk konserti Alıxan və Pərixanım Dastanı təqdim olunub. Layihə Beynəlxalq Muğam Mərkəzinin təşəbbüsü, Beynəlxalq Muğam Mərkəzinin və Azərbaycan İlmlər Akademiyasının Folklor İnstitutunun birgə təşkilatçılığı ilə həyata keçirilir. Tədbirdə qeyd olunub ki, aşıq sənəti Azərbaycan xalq yaradıcılığının qədim tarixi köklərə malik unikal hadisəsidir. Bu sənət tarixi inkişafında müxtəlif mərhələlərdən keçib xalqımızın bir çox qeyri-maddi mədəni dəyər özündə cəmləşdirib. 2009-cu ildə Azərbaycan aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irsi üzrə reprezentativ siyahısına daxil edilib. İndi isə keçək hava haqqında məlumatımıza. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Səhər saatlarında zəif duman olacaq. Cənub-qərb küləyi səhər arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Temperatura gəlincə isə Bakıda gecə 8-10, gündüz 15-19 dərəcə isti olacağı ehtimal edilir. Bugünlük sizə çatdırmaq istədiklərimiz bu qədər. BATV-nin efirində xəbərləri izləyirdiniz. Salamat qalın.